Niye? Cavit Cabbarzade. Neçə illərdir sadəcə burun əməliyyatlarına fokuslanıb. Təcrübəsinin 95%-ini rinoplastik əməliyyatları təşkil edir. Türkiyənin ən qabaqcıl universitetlərindən olan Hacettepe Universitetində qulaq, burun, boğaz və baş boyun cərrahisi üzrə uzmanlıq təhsili alıb. Rinoplastikanın ən vacib aspekti şübhəsiz ki, nəfəs və funksionallıqdır. O uzmanlıq dövründə tənəffüs problemi olan yüzlərlə Türkiyə vətəndaşını müalicə və əməliyyat etmişdir. Uzmanlıq dövründən rinoplastika fokuslanan Dr. Cabbarzadə elmi işini də rinoplastika üzrə etmişdir. O, 2018-ci ildə Londonda Beynəlxalq Üst Plastik Cərrahiyyəsi Akademiyaları tərəfindən sertifikatlaşdırılaraq European Board Certified Facial Plastic Surgeon ünvanını qazanmışdır. Eyni zamanda Üst Plastik və Rekonstruktiv Cərrahiyyə üzrə diplomat təyin edilmişdir. Dr. Cabbarzadə bu sertifikatı əldə etmiş ilk Azərbaycanlı olmaqla yanaşı, hazırda ölkəmizdə həm qulaq, burun, boğaz, həm də üst plastik cərrahisi üzrə ölkə xaricində sertifikatlaşdırılmış yeganə cərrahdır. Dr. Cabbarzadə rinoplastika mövzusunda yeniliklər ortaya qoymuşdur. Bu yenilikləri təqdim etsin deyə hər il dünyanın müxtəlif ölkələrinə rinoplastika ilə bağlı məruzə üçün dəvət edilir. ABŞ, İngiltərə, Almanya, Norveç, İspanya, Fransa, İtaliya, Braziliya, Türkiyə, Birləşmiş Ərəb Əmirlikləri, Rusiya, İran, Portugaliya, Dr. Cabbarzadənin rinoplastika ilə bağlı məruzə etdiyi ölkələrdən bəziləridir. O texnoloji və cərrahi yenilikləri yaxından təqib edir və uyğun pasiyentlərində istifadə edir. Onun rinoplastika kitabxanasında müasir rinoplastika anatası sayılan Jack Joseph'in də kitabı daxil olmaqla rinoplastika ilə bağlı yüzlərlə kitab və məqalələr vardır. Müasir dövrdə istifadə olunan cərrahi texnikalara hakim olan Dr. Cabbarzadə hər xəstəsində həmin xəstəyə ən uyğun texnikanı istifadə edir. Onun üçün keyfiyyət ön plandadır. Onun əsas prinsipi çoxlu əməliyyat etmək yox, məmnun olan xəstələrə sahib olmaqdır. O, həm əməliyyata yaxşı fokuslanmaq üçün, həm də əməliyyat etmiş olduğu xəstələrə yüksək xidmət edə bilmək üçün hər gün sadəcə bir rinoplastik əməliyyatı edir. İngilis dilini mükəmməl bildiyi üçün və dünya standartlarına uyğun xidmət göstərdiyi üçün hər il onlarla xəstə ölkə xaricindən Dr. Cabbarzadə müalicə və əməliyyat üçün müraciət edir.